Putin İlham Əliyevi və Paşinyanı Soçiyə görüşə çağırıb. Rusiya da görüşə çağırıb. Səbəb Paşinyana İlham Əliyevin yanında Paşinyana İlham Əliyevin yanında son şans veriləcək. Ya Zəngəzur dəhlizinin açılışına Paşinyan icazə verəcək. Əgər yox ra deyərsə, Paşinyan dəhlizin açılmasına razı olmazsa və hər iki prezident yerinə qayıdan kimi İlham Əliyev hücuma keçəcək Zəngəzura. Ordunun 70%-ni Zəngəzura soxacaq. Tamamən İranın hədəfinə çevirəcək. O ora girən salamat çıxmayacaq və o salamat nəsə qalıbsa da geri çəkiləcək və ora ruslar girəcək, geri çəkiləcək bizimkilər. Və dəyərli vətənlərim, dəyərli soydaşlarım, çox dəhşətli Putin deyib ki, 10 min əsker itirəcəksiniz hər iki tərəfdən. Amma 10 min deyibsə, 10 minlərlə şəhid verəcək. Şəhid deyəndə İlham Əliyevin şəhidləri olacaq. Xalqın şəhidləri yox, İlham Əliyevin şəhidləri. Yəni savaş ən geci gələn ayın 15-nə kimi başlayacaq. Mən hər zaman səsləndim, yenə də səslənirəm. Hansısa bir üst komandir devlet sərhədini keç hücuma, Zəngəzura gir deyirsə, dərhal onu güllələyin. Sizə dünyanın beynəlxalq haqları, hüquqları, prinsipləri pozan əmri sizə hansısa bir komandir verirsə, ey Azərbaycan hərbi qulluqçuları, bir üst komandir əmr verirsə, gir, tabiçində olan şəxsiyyətlə, o üst komandiri güllələyin. Orada sizə çox böyük tuzaq qurulubdur. Çox böyük tuzaq qurulub. Bilmirəm, İranda daxili o üsyanı, inqilabı yatırmaq üçün İran razı olub bu. Deyəsən, razı olma ehtimalı böyükdür. Amma İran razı olmasa da, dünya var, dünya. Dünya iki xəritə ilə idarə olunur. Bir 90-91'in bu postsovet məkanı xəritəsindən. Bir də 45-ci il, 1945-ci il xəritəsindən. Artıq İlham Əliyev onsuz da ağzınla Putinin cinsi orqanından yapışıbdı, əvvəl əlindən yapışmışdı, indi ağzından yapışıbdı və bu xalqı qırğına verdirəcək. İlham Əliyevin sonunu, daha qanlı sonunu gətirəcək bu, ümumiyyətcə. Amma mən üzülürəm, 10 minlərlə şəhid verəcək. Qətiyyən, neçə dəfə yayımda demişəm, qətiyyən Zəngəzura girməyin. Zəngəzur Naxçıvan bizim aramızda olan yerdir. Əslində Ermənistan bizim vətənimiz, torpaqlarımız üzərində yaranan devlət olsa da, Pusat nə olsun, Dərbənd, Mahaçqala, Gürcistanın bir hissəsi, İğdır, nə biləm, Cənubi Azərbaycan. Hamısı bizim ərazilərdir. Amma nə olsun ki, dünyanın tanıması var. Mövcud şərtlərin yerinə yetirilməsi var. Deməli, Paşinyan razı olmasa Zəngəzur dəhlizinə son kəs xəbərdarlıq edəcək Putin. Və İlham Əliyev orada savaş əmri verəcək. İlham Əliyev müdafiə nazirinin dəyişdirilməsini önə sürəcək. Ya savaşdan sonra, ya savaş qabağı Zakir Həsənovu Elçin Quliyevə əvəz edəcək. Çox güman ki, savaş sonrası əvəz edilə bilər. Çünki təzə müdafiə naziri savaşda o qədər özünü yaxşı göstərə bilməz. Və əgər Paşinyan razı olsa dəhlizdə nə olacaq? Əgər Paşinyan razı olsa, İlham Əliyev söz verib ki, Paşinyan razı olsa dəhlizin açılmasına, İlham Əliyev söz verib ki, 5 il Azərbaycan Respublikasına gələn neft gəlirlərinin 30%-ni Ermənistana ayıracaq və Qarabağın işıq, qaz və digər o müəyyən məsələlərlə təmin eləyəcək. Müəyyən kommunal bu şey nədir, xəttlər deyək də, o enerji resursu xəttlərin hamısı Ermənistan ərazisindən keçə bilər. Ermənistan ərazisində böyük iş görəcəklər, o cümlədən neft ayırma zavodu tikilə bilər. Çox şey söz veribdi, amma ən əsas söz verdiyi odur ki, İlham Əliyevin Paşinyan dəhliz açılmasına razı olsa, 30% neftin gəliri Paşinyana, Ermənistana gedəcək. Əzəm vətənlərin, dəyərli soydaşlarım, Rusiya bunu uğur hesab edir. Yəni, biləsiniz ki, Rusiya blokadada qalıbdır. Rusiya İrandan da keçsə, İrandan sərf eləməyəcək. Böyük, çox böyük enerjinin keçməsi üçün, ya nələrinsə keçməsi üçün resumlar da istəyəcək. İran böyük devlətdir. İran da vəziyyəti gərgindir, böyük devlətdir. Amma Putinə ən əlverişli, Erdoğan üçün də bir
seçim qabağı şov göstərəsi, deməsəmi, Zəngəzur, Turanı yaradıram, nə edirəm seçim kampaniyası üçün. Bu çox əlverişlidir Zəngəzur. Bütün Rusiyanın xam nefti deyək, hər şeydə ağacı, o meşələri, daş kömürü, hamısı daşınacaq Zəngəzurdan Türkiyəyə. Türkiyəyə də sərf edir bu. Oradan da daşınacaq dünyanın hər yerinə. Abrabotka olacaq ən əsas Avropaya. Bunu İrandan eləmək mümkün deyil. Türkiyədən ama hər yerə eləmək mümkündür. Ona görə bu Erdoğana lazımdır. Yəni uzun sözün qısası mən yəqin ki başa sala bildim. Putin İlham Əliyevi buna görə çağırıbdı. Paşinyanı buna görə çağırıbdı. Və oradan qaydandan sonra hər iki tərəf yenidən döyüşə hazır olacaq. Görürsünüz ki İran bir dənə təlim bitdi. İkinci təlimi başladı İran etməyə. Və deyilən vətənlərin çox ağır nəticələr olacaq. Bu Azərbaycanın gözəl günlərini, yəni diktator Əliyevlərsiz Azərbaycanı görməyi hamıya arzu edirəm. İstəmirəm kimsə ölsün. Bax, indi Arif Paşayev öldü. Son ana qədər dedi, bu ölkədə kişi yox idi. Bu ölkədə kişi yox idi. Bax, gəldik. Hələ arvad ayı da mənə ermənilər soxuşdurdu, mənə verdi. Açıq bir erməni cırığını verdilər Arif Paşayevə ərə. Hələ bunu Elçibey ilə sevişirdi. Hələ bunu Elçibey apardı Misirə, ərəb ölkələrinə. Hələ orada hamilə buraxdı. Hələ doğdu. Heydər əl üstümə attı. Bax gör nə qədər peysər bir nəsilik dedi Arif Paşayev. Amma bu qədər peysər nəsil Oğuz soyundan gələn Tomris, Cavidan, Babək, Çoroğla bu qəhrəmanların nəvələrinə ot yoldurduq. Bunların qızları başına min oyun açdıq. Ölənə kimi bunu dedi getdi. Amma o ölməsəydi bu rejimdən qurtulacaqdıq. Biz bu yaxın vaxtlarda zaten qurtulacaqıq. Və necə kişilər ölkəni idarə edir? Necə kişilər ölkəni çiçəkləndirir? Bu xalqın, bu Oğuz soyundan gələn, bu Tomrisdən, bu qeyrətli tarixi şəxsiyyətlərdən, Uzun Həsəndən, Qara Yusifdən, Şah İsmaildən, Töryən, bax bu insanlar necə sizə paz soxdu, siz onu görəcəkdiniz. O götündə paz ölməli idi. Amma götündə pazsız öldü. Neyse, bax bu